Türkiyə hökuməti İraqa nota verib. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyi rəsmi bəyanat yayıb. Bildirilib ki, Türkiyə Silahlı Qüvvələrinin aprelin 18-də İraqın şimalındakı terrorçu qruplaşmalara qarşı başlatdığı Pəncə Kilid əməliyyatı ilə əlaqədar İraq dövlət rəsmilərinin açıqlamaları və bu istiqamətdə irəli sürülən əsassız iddialarla bağlı narahatlığının səbəbindən İraqın Ankara'dakı səfirliyinin müşavirinə nota təqdim olunub. Türkiyə əslində təxminən 40 ilə yaxındır öz ərazi təhlükəsizliyini, təhlükəsizliyini təmin etmək məqsədi ilə terrorla mübarizə aparır. Yəni konkret olaraq PKK və Kürt silahlı birləşmələri ilə mübarizə aparır. İstər öz ərazisində, istərsə də sərhədlərini aşan bölgələrdə. Bunun üçün də kifayət qədər hüquqi bazası var. Yəni Türkiyə rəsmilərinin rəsmi olaraq ifadə etdiyi kimi, eyni zamanda Türkiyənin İraqa göndərdiyi nota bəyanatında da açıq şəkildə ifadə edildiyi kimi, BMT nizamnaməsinin 51-ci maddəsi istənilən üz dövlətə öz milli təhlükəsizliyini təmin etmək məqsədilə hücum əməliyyatı, hücum əməliyyatı aparmaq ya da müəyyən tədbirlər görmək üçün icazə verir. Və Türkiyədə bu hüquqdan irəli gələrək İraq ərazisində, Suriya ərazisində və sərhəd bölgələrində davamlı olaraq terror əməliyyatları həyata keçirir. Bu İraq rəsmilərini rəsmi Bağdadı müəyyən mənada narahat edir və ittihamlar səsləndirir ki, yəni bu Türkiyənin İraqın ərazi bütövlüyünə hədə alması və ərazi bütövlüyünə hörmət etməməsi ilə əlaqədardır. Təbii olaraq burada hər hansısa bir formada Türkiyənin İraqa münasibətdə ərazi bütövlüyünün hədə alması mənasında işlədiləcək bir əməliyyat deyil. Bu sadəcə Türkiyənin milli təhlükəsizliyini, milli maraqlarını təmin etmək məqsədilə həyata keçirdiyi əməliyyatdır ki, yəni bu əməliyyatlar əgər İraq rəsmiləri, rəsmi İraq tərəfindən həyata keçirildiyi halda təbii ki, Türkiyə Cumhuriyyəti və Türkiyə Silahlı Qüvvələri buna cəlb olunmazdı. Amma görünən odur ki, İraq daxilində hakimiyyət mübarizəsi davam etdiyi üçün hər hansısa bir formada sabitlik və birlik olmadığı üçün bunu həyata keçirmək Türkiyənin üzərinə düşür və milli təhlükəsizliyini təmin etmək məqsədilə də belə bir addım atır. Yəni növbəti notanın verilməsi hər hansısa bir formada Türkiyənin belə bir ittihamlarla qarşı-qarşıya qalması heç bir halda düşünürəm ki, bu əməliyyatın qarşısını almayacaq. Çünki bu əməliyyat 2019-cu ildən bu günə qədər davamlı şəkildə həyata keçirilən bir əməliyyatdır. Və bu da onun növbəti bir mərhələsidir, yəni Pəncə Qılıç əməliyyatı. Və bu mərhələdə də Türkiyə Silahlı Qüvvələrinin və Türkiyə Kəşfiyyatının, yəni rəsmi olaraq Türkiyə Cumhuriyyətinin qarşıya qoyduğu əsas məqsəd Kürt Birləşmiş Silahlı Birləşmələri PKK qruplaşmaları ilə mübarizə aparmaq və hər hansısa bir formada İraq ərazisindən Türkiyənin ərazisini hədə ala biləcək təhdid edici terror aktlarının qarşısını almaqdır. Terror təşkilatlarının 40 ildən çox davam edən və Türkiyəyə istiqamətlənmiş hücumları ilə bağlı tələblərimizə baxmayaraq, İraq hökuməti bu istiqamətdə heç bir ciddi addım atmayıb. Türkiyə terrorla mübarizə məqsədi ilə BMT-nin 51-ci maddəsini rəhbər tutaraq lazımi tədbirləri görməyə davam edəcək. Bu istiqamətdə İraq hökuməti ilə birgə əməkdaşlıq etməyə hər zaman hazırıq deyə notada qeyd olunub. Aşif Şükərim, İlçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.